Gəncədə Nizami Gəncəvinin 880 illiyinə həsr olunan rəsim müsabiqəsi keçirilib. Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsinin və Gəncə Gənclər Evinin birgə təşkilatçılığı ilə baş tutan müsabiqədə gənc rəssamlar öz bacarıqlarını nümayiş etdiriblər. Dahi şairin portretini və poemalarındakı personajları çəkən gənc rəssamlar münsiflər tərəfindən qiymətləndiriliblər. Açıq havada təşkil olunan müsabiqənin gənc istedadlarına Gəncəni təmsil edən millət vəkilləri də dəstək olublar. Müsabiqənin qalibi təşkilatçılar tərəfindən mükafatlandırılıb. Mən bu yarışmaya qatıldım və Nizami Gəncəvin 7 gözəl poemasını əks elətdirdim əsərimdə. 7 gözəlləri əks elətdirdim və mən çox sevinirəm ki, yarışmada birinci yeri layiq görüldüm.